Qubada dəhşətli yol nəqliyyat hadisəsi baş verib. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Qəza zamanı iki avtomobil toqquşub. Hadisə ilə bağlı Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəsmisi polis polkovnik leytinantı Mübariz Ağayev açıqlama verib. Ötən gün saat 22 radələrində Quba şəhərində Heydər Əliyev prospektində Bakı şəhər sakini 1996-cı il təvəllüdlü Kənan Cabbarovun idarə etdiyi Mercedes markalı 90KV446 dövlət qeydiyyat nişanlı avtomobillə ikinci növbəti kənd sakini 1982-ci il təvəllüdlü Elşad Qayıbovun idarə etdiyi Opel markalı avtomobil toqquşub. Hadisə nəticəsində Elşad Qayıbov hadisə yerində həyatını itirib. Kənan Cabbarov xəstəxanaya yerləşdirilib. Faktla bağlı araşdırma aparılır.